Nazirlər Kabinetinin Ali Təhsil Müəssisələrində və Magistratura Səviyyəsi üzrə Azərbaycan Milli Elmlər Akademiyasında yeni maliyyələşmə mexanizminin tətbiq edilməsi haqqında 2010-cu il 25 iyun tarixli 120 nömrəli qərarında dəyişiklik edilib. Bununla bağlı Baş Nazir Əli Əsədov qərar imzalayıb. Əvvəlki qərarın birinci hissəsində ayrı-ayrı ixtisaslar üzrə dövlət sifarişi ilə Ali Təhsil Müəssisələrinin bakalavriat və əsas tibbi təhsil səviyyələrində hər bir təhsil alana düşən təhsil xərclərinin miqdarı təsdiq edilmişdi. Qərarda həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının magistratura və rezidentura səviyyəsində hər bir təhsil alana illik xərclərin miqdarı göstərilib.